Qısa, amma şərəfli ömür yaşadı Röyal Cəfərli. 22 illik ömür yolu vətənin azadlığı uğrunda şəhidlik zirvəsi ilə sona yetdi. Amma Röyal da bilirdi ki, bu son deyil. Əslində şəhadəti ilə yeni bir yüksəlişə qədəm qoydu vətənin igid oğlu. Beyləqanda yaşayan ailə üzvləri deyir, hərbi xidmətini başa vurub evə qayıdan Röyal hərbi formanı uzun müddət əynindən çıxarmayıb. Sanki hansısa səs onu geriyə, vətənə xidmətə davam etməyə çağırırdı. Elə bu səsin harayı ilə yenidən xidmətə qayıdan Röyal, vətən müharibəsi başlayan kimi döyüşlərə qatılıb. Qorxu bilmədən mənfur düşmənin əzilməsində qəhrəmanlıq göstərən Röyal, Füzuli istiqamətindəki döyüşlərdə şücayətlə vuruşaraq şəhadətə qovuşur və vətən müharibəsinin ilk şəhidləri siyahısına düşür. Doğmaları yoxluğuna üzülsələr də, artıq onun xalqın qəhrəmanına çevrilməsi ilə qürur duyurlar. Şəhid atası kimi öz oğlumla fəxr edirəm. Bu vətən uğrunda şəhid oldu. Düzdür, deyirlər, vətən ölməz, şəhidlər ölməz. Bu Röyal da ki, biz bununla fəxr edirik, bunu qohum əqrəbəsi də bununla fəxr edir ki, bu torpaq uğrunda şəhid olub. Mən bunun üçün bütün bu torpaq uğrunda olan şəhidlərin hamısına rəhmət diləyirəm. Qazilərimizə can sağlığı arzulayıram. Arzu edirəm ki, qazilər sağ salamat öz evlərinə qayıtsın. Röyalın nişanlı olduğunu deyən anası Rahilə xanım elə arzuları kimi xonçalarının da bağlı qaldığını bildirir. Amma mübariz oğlun anası bu ağrıya mətanətlə sinə gərib vətən sağ olsun deyir. Röyal hərbiyə çox bağlı oğlan idi, vətənpərvər oğlan idi. Füzuli zonasında şəhid oldu. Biz onunla fəxr eləyirik, torpağımızın uğrunda gedib. Allah bütün şəhidlərə rəhmət eləsin, qalanlarına, qazilərə can sağlığı versin, hərbiçilərə, qalanlara can sağlığı versin. Biz prezidentimizlə fəxr eləyirik. Sağ olsun bizim bu şəhidlərimizin qanı yerdə qoymadı, şəhidlərimizin qanını aldıq. Mən bütün şəhid qardaşlarına səbir diləyirəm. Qardaşlarımızla fəxr eləyirik. Ali Baş Komandanımız Cənab İlham Əliyevə öz minnətdarlığımızı bildiririk ki, bizim qardaşlarımızın qanını yerdə qoymadı. Torpaqlarımız azad olundu. Sən də öz qanınla yeni tariximizi yazanlardan oldun. Bu tarix, bu dövlət var olduqca sən də yaşayacaqsan. Çünki vətən uğrunda canından keçib ölümünlə ölümsüzlük qazandın.